Hər vaxtınız xeyir olsun. ARB 24-ün efirində gündəmə baxırsınız. Azərbaycanda virusun yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 2020-ci il 28 dekabr tarixinə qədər uzadılır. Bununla bağlı operativ qərargahın bir fikir oldu. Bununla bağlı məlumatı ictimaiyyətlə bölüşdü. Biz elə mövzunu davam etdirəcəyik. Nə baş verdi ki, birdən-bir Azərbaycanda koronavirusa yoluxanların sayında bir artım müşahidə etdi. Qonağımız birbaşa koronaviruslu xəstələrin müalicəsində iştirak edən həkim Sevinç Kərimovadır. Sevinç xanım, xoş gəlmişsiniz studiyamıza və elə onunla başlayaq ki, son sutkada Azərbaycanda 2597 nəfər COVID-19-a yoluxub, 1354 nəfər sağalıb, 23 nəfər vətəndaşımız COVID-19-dan dünyasını dəyişib. Nə baş verir son dönəmlər? Birdən-birə niyə artım müşahidə olundu? Məlumdur ki, bütün dünyada hökm sürən koronavirus artıq ikinci dövrünə, kəskinləşmə dövrünə keçib. Yəni, ikinci dalğa deyə bilərik. İkinci dalğa deyə bilərik. Bəli, bizim ölkədən də təbii ki, yan keçmir bu olaylar. Həmçinin havaların soyması ilə bağlı, həmçinin mövsümü qriplər olur. Hər il biz buna təsadüf edirik, əhali arasında epidemiya şəklində mövsümü qriplər olur. Təbii ki, bu da insanların immunitetini aşağı saldığı səbəbindən, ona görə də koronavirusun da kəskinləşməsi, yoluxma sayının artmasını biz müşahidə edirik. Və bu arada tamaşaçıların diqqətinə çatdırım ki, Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq edilən məhdudiyyət 2020-ci il 28 dekabra qədər uzadılır. Bundan başqa 2020-ci il 21 noyabr saat 00-dan 28 dekabr saat 06:00-dək bütün ölkə ərazisində şənbə və bazar günləri İctimai nəqliyyatın fəaliyyəti dayandırılır. Digər tərəfdən 21 noyabr tarixindən etibarən xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburi hesab olunur. Maskalardan istifadə qaydalarına nəzarət rejimi daha da sərtləşdirilir. Xatırladaq ki, müvafiq yerlərdə tibbi maskadan istifadə olunmaması və ya tələb olunan normalara uyğun taxılmaması qanunla müəyyən edilmiş qaydada məsuliyyət yaradır. Dünyadakı, o cümlədən Azərbaycandakı mövcud sanitar epidemioloji vəziyyəti nəzərə alaraq yüksək risk qrupuna daxil olan yaşı 65-dən yuxarı şəxslərin zərurət yaranmadan yaşayış yerlərini tərk etmələri tövsiyə olunur. Həmçinin özəl sektorda və digər sahələrdə fəaliyyət göstərən qurum və təşkilatlara işçilərin say həddinin 30%-ədək azaldılması və digər əməkdaşların məsafədən iş rejiminə keçirilməsi tövsiyə edilir. Sevinç xanım, peyvəndlərlə bağlı danışaq, çünki bir neçə aydır, bu gün sabah bir il olacaq ki, COVID-19 bütün dünyada hökm sürür pandemiya, bütün dünyanı silkələyir, belə deyək. Peyvəndlərlə bağlı məsələ nə yerdədir hazırda? Mən bir həkim olaraq tövsiyə edərdim ki, hər kəs bu peyvəndləri etsin. Çünki dediyim kimi... Yox, ümumilikdə sırf koronavirus peyvəndi ilə bağlı nəticə nə yerdədir? Bilirsiniz, müxtəlif ölkələr, bütün ölkələr əslində koronavirusa qarşı peyvəndin aşkarlanması, tapılması üçün cəhdlər göstərir. Bir neçə ölkələrdə təkliflər var, sınaqdan keçirilir. Son nəticə olaraq hansının daha keyfiyyətli, effektli olduğunu statistik olaraq sınaqdan keçirib, təbii ki, inşallah bizim də ölkəmizi gəlib çatacaq bu. Mən tövsiyə edərdim ki, təbii ki, əgər effektlər təsdiq olunarsa, hər kəsin etməsi vacibdir. Çünki bu gedişatla demək olar ki, çox həndəsiz silsilə ilə deyərdim ki, artıb çoxalır. Ona görə əgər təsdiqini tapan vaksin olarsa, təbii ki, olunması vacib hesab olunur. Xatırlayırsınızsa, bir müddət insanlarımız
çok həddini artık ciddi yanaşırdı bu meseleye. Sosyal mesafede saxlayırdılar lazım olan kadar. Maskalardan da kaydasında istifadə edirdiler, dezinfeksiya edici məhlullardan da mütəmadi olarak istifadə edirdiler. Həmin dönemdə vətəndaş məsuliyyəti koronavirusa yoluxma sayını Azərbaycanda azaltmağa doğru gelirdi. Çox azaltdı. Son dönemlerdə neyi düz eləmirik, neyi bərpa etməyə ehtiyac var? Bilirsiniz, mən düşünürəm. Bir grup insanlar səhlənkarlığı edir, sosial məsafəni saxlamaq ən vacibdir. Təbii ki, burada gigiyenik qaydalara əməl etmək, maskalardan istifadə etmək önəmlidir, yəni mütləq bunlara əməl olunmalıdır. Amma ən birinci yerdə duran insanların sıx təmasından qaçmasıdır. Yəni toplum şəkildə insanların bir yerə yığılmağı, sosial məsafəni saxlamamağı səbəbindən təbii ki, əgər məsələn gənc insanlarda daha çox simptomsuz keçməsini müşahidə edirik, heç bir şikayəti yoxdur, nə qızdırma, yəni heç bir şikayəti yoxdur, heç bir əlamət olmadan insan daşıyıcı olur. Deyək ki, xarici səfərlərə təyyarə biletləri satılırkən məcburi keçirilən testlərdə çox təsadüf aşkarlanır pozitiv nəticələr. Məsələn, həmin insanlar özü də bilmədən ailədə insanlarla kontakta olur, iş yerlərində və yaxud da deyək, cəmiyyət arasına çıxır və belə də yayılmalar olur. Ona görə də mütləq şəkildə sosial məsafə saxlanılmalıdır. İnsanlarla sıx toplum şəkildə kütləvi yığılmalar, bir neçə nəfərin çox yaxın məsafədə dayanıb çox görürük küçədə, evlərin ətrafında, bir mağazaların yaxınlığında otururlar, dururlar çox yaxın məsafədə. Təbii ki, burada yoluxmalar var. Və biz maskanı geyinməklə, təbii ki, hər kəs düşünür, özümü qoruyum, mənə yoluxmaz. Amma yenə deyirəm, simptomsuz keçən xəstələr var ki, daşıyıcıdır. Və o maskanı geyinməklə ən azından ətrafındakıları yoluxdurmayacaq. Yəni, buna da diqqət yetirmək lazımdır. Mən həkim olaraq tövsiyəm budur Azərbaycan əhalisindən. Çox xahiş edirəm həm vətənlərimdən bütün bu qaydalara əməl etsinlər. Çünki görürsünüz, çox sürətlə son həftədə artıq 2000-lərdə də yeni yoluxma sayı. Yəni son sutkada 2597 nəfər. Bəli, dünən, ondan qabaqki gün, ertəsi gün, yəni hər gün artıq 4 rəqəmli olur o say yeni yoluxma nəticələri. Bəli, bu heç ürək açan nəticə deyil. Həftə sonları yenidən məhdudiyyət gətirildi. Bəli. Yerində xidmət göstərilməyəcək. Təbii ki, apteklər və ərzaq mağazalarını çıxmaq şərti ilə restoranların, kafelərin fəaliyyəti məhdudlaşdırılır və digər istiqamətlər də var ki, orada da məhdudlaşdırılmanın şahidi oluruq. Təbii ki, uzun müddətli artıq bir təcrübə var. Bunlar təhlil olunur, belə bir qərar verilir. Verilən qərarlar, xüsusən də həftə sonları ilə bağlı, bizə müsbət nəticə bəxş edə biləcəkmi yaxın gələcək üçün? Ümid edirəm, əlbəttə ki, təbii ki, bu halda insanların sıx təması azalacaq. Təbii ki, o, mən düşünürəm ki, çox böyük yardım edər bu yoluxma sayının azalmasına. İnsanlar ictimai nəqliyyatdan istifadə edir, avtobuslarda çox sıxlıq olur. Mən tövsiyə eləyərdim insanlara ki, həm dayanacaqlarda məsafə saxlasın, həm də gözlədiyi avtobusda içəridə insanlar sıxdırsa o avtobustan istifadə etməsinlər. Yəni, maska qoruyur, qoruyucudur, amma istənilən halda çox sıx təmasda orada da yoluxma halları mümkündür. Ona görə də bacardığımız qədər ictimai nəqliyyatda sıxlıq yaratmadan istifadə edək. Bu da daha yaxşı olardı ki, müəyyən qədər yoluxmaların qarşısını alardı. Həmçinin evlərdə, bayırdan gəldik evdə mütləq şəkildə əllərimiz sabunla, ilıq suyla yuyulmalıdır. Dəfələrlə televiziya proqramlarında bu təbliğat aparılır, qaydalar başa salınır. Mən düşünürəm ki, bütün insanlar artıq məlumatlıdırlar bu qaydalardan. Yetər ki, qaydasında normal əməl etsinlər də bu qaydalara ki, yoluxma olmasın. Ümumilikdə nəzərə alsaq ki, siz özünüz birbaşa koronavirusu xəstələri müalicəsində iştirak edirsiniz, onları sağaldırsınız. Hansı yeni müalicə üsulları var və ya yeni dərman preparatlarından istifadə edir dünya səhiyyəsi və ya Azərbaycan səhiyyəsi? Bilirsiniz, ilk öncə yoluxmalar baş verdikdə, yeni xəstələr olduqda ilk vaxtlar
burada çox kompleks müalicə apardı. Təbii ki, immuniteti yüksəltmək üçün immunomodulyatorlar, virus əleyhinə preparatlardan, vitaminlərdən istifadə olunurdu. Həmçinin qan durulduculardan da istifadə olunurdu və antibiotik istifadəsi də vardı. Əslində, ümumiyyətcə protokollara əsasən, virus xəstəliklərində birbaşa olaraq antibiotiklərdən istifadə olunmur. Virus əleyhinə antiviral preparatlardan təyinat verirdi. Amma burada müəyyən ağırlaşmalar olur. Əsasən də 60-65 yaş yuxarı insanlarda xroniki xəstəlik olur. Bəzən ölümlə nəticələnən cavan yaşlı xəstələr də var. Çox təəssüf ki, onlarda da xroniki xəstəliklər ola bilir ki, bunlar da səbəb yaradır ağırlaşmalara. Ümumi olaraq immunitetin yüksəlməsini burada çalışırıq ki, immunitet yüksəlsin ki, orqanizmin özünün də immun sistemi bu virusla mübarizə aparsın. Burada biz bəzi məqamlarda müşahidə edirik ki, insanlar öz başına vitamin qəbul edirlər və ya digər dərman preparatlarından istifadə edirlər, həkim tövsiyəsi olmadan. Bəzən olur ki, ümumiyyətlə heç tibb bölməsinə, yaxınlıqdakı ərazi tibb bölməsinə bu barədə məlumat vermirlər ki, mən bir virusa tutulmuşam və ya belə bir simptom var məndə. Tövsiyələr nədir bu istiqamətdə? Bilirsiniz, indi vitamin hər kəs düşünür ki, bütün orqanizmə, hər bir insana lazımdır və istifadə edirlər. Təbii ki, vitaminlərin də müəyyən qrupu var ki, əks göstərişləri var. Ona görə də mən tövsiyə edərdim ki, həkim məsləhəti olmadan öz başına müalicələrə əl atmasınlar. Çünki evlərdə belə müalicələrin nəticəsində çox ağırlaşmalar olur və xəstələr çox ağır vəziyyətdə xəstəxanalara çatdırılır. Artıq burada birbaşa xəstəni reanimasiya şöbəsinə yatırılması ehtiyacı duyulur. Olmaz. Yəni, vitamindir deyib içmək olmaz. Yenə deyirəm, müəyyən bir qrup insanlar var ki, deyək ki, qalxanvari vəzdə, süd vəzində, prostat vəzdə, daxili orqanlarda, yəni hətta deyək, xoş xassəli bir törəmələr varsa da, müəyyən vitamin qrupları var ki, biostimulator olaraq başlayır o düyünləri, törəmələri ölçüsünü böyütməyə. Ona görə də həkim məsləhəti olmadan, mən deyərdim, bu çox ciddi virusdur, yəni çox ciddi xəstəlikdir. Öz başına müalicə, yəni tibb işçisi olmadan, xəstənin vəziyyətini araşdırmadan, düzdür, ümumi dünya protokolları var müalicələr üçün müəyyən dərman preparatlarının müəyyən üsulda istifadə olunması, amma yenə deyirəm, hər bir xəstə individumdur. Fərdi yanaşma lazımdır. Hər bir xəstənin müəyyən xroniki yan xəstəlikləri ola bilər. Həkim bütün bunları nəzərə alaraq təyinat verir. Xatırlayıram ki, koronavirus pandemiyası təzə oldu bu vaxtlarda. Mütəxəssislər, həkimlər, alimlər qeyd edirdilər ki, yavaş-yavaş ay keçdikcə bir yumuşalmanı biz görəcəyik. İnsanlar daha yüngül keçirdəcək COVID-19-u. Hətta xatırlayıram, koronavirusu ağır keçirməklə bağlı, keçirən insanlarla bağlı videolar yayılırdı sosial şəbəkələrdə, televiziyalarda. İndiki məqamda vəziyyət necədir? Yenə də mi insanlar çox ağır şəkildə keçirirlər bu xəstəliyi? Yoxsa qismən bir neçə ay bundan qabaq müəyyən mütəxəssislərin dediyi kimi yüngülləşmə hiss olunur? Bilirsiniz, ilkin vaxtlarda təbii ki, səhiyyə sisteminin, yəni dünyanın heç bir ölkəsində bu virusla bağlı mükəmməl bilgilərimiz yox idi. Ona bağlı olaraq ağırlaşmalar daha çox idi. Bəzi insanlar, yenə deyirəm, əhəmiyyət vermirdilər. Evdə qızdırır, düşünür ki, soyuqlanmışam, sadəcə hər zamanki qripdir filan. Yəni, bu baxımdan ağırlaşmalar daha çox olurdu. Müəyyən qədər xəstəliyin gedişatı artıq öyrənilibdir. Yəni, dediyim kimi, xəstələrin xroniki, hansı xroniki xəstəliklərdə daha çox ağırlaşmalar olur. Artıq tibbə məlumdur, yəni müalicə edən həkimlər bunları nəzərə alaraq xəstələrə yanaşma eləyir. Müəyyən qədər təbii ki, artıq praktikamız var və deyərdim ki, nəticələr daha yaxşıdır. Amma yəni ölüm saylarının da artması səbəbi insanların özünə laqeydliyi, səhlənkarlığı baxımından olur. Həkimə gec müraciət etmələri, evdə müalicələr, müəyyən vitaminlər qəbul edir, düşünür ki, onunla virusu müalicə etmiş olur. Tövsiyəm odur ki, insanlar özünü müalicə ilə məşğul olmasınlar. Yəni, bu virusun əlaməti varsa, artıq hər kəsə bəllidir. Ümumi halsızlıq olur, subfebril temperatura olur, quru öskürək ola bilir, ümumi halsızlıq, yorğunluq, əzələ ağrıları kimi belə ağrılarla müşahidə olunur.
bəzən döş qəfəsində ağrılar olur. Ona görə də bu əlamətlərdən hər hansı birini insan özündə hiss edərsə, mən tövsiyə edirəm ki, sahə həkimlərinə müraciət etsinlər və həkim tərəfindən diaqnoz qoyulsun. Aydındır. Bu arada tamaşaçıların diqqətinə bir daha çatdırım ki, Azərbaycanda xüsusi karantin rejiminin uzadıldığı 2020-ci il 28 dekabr tarixinə dək şənbə bazar günləri fəaliyyətinə icazə verilən sahələrin adı açıqlanıb və hüquq mühafizə məhkəmə orqanlarının eyni zamanda hərbi xidmət nəzərdə tutulmuş orqanların və vəkillərin fəaliyyəti, eyni zamanda fasiləsiz fəaliyyət göstərən digər dövlət orqanlarının, qurumların fəaliyyəti, səhiyyə və sosial xidmət müəssisələrinin fəaliyyəti, dezinfeksiya xidmətləri, kommunal xidmətlər, su, elektrik, enerjisi, qaz, istilik, rabitə və telekommunikasiya, məişət tullantıları və su təsərrüfatı fəaliyyəti, fasiləsiz fəaliyyət göstərən müəssisələrin, həmçinin qida məhsullarının istehsalı, tədarükü, təchizatı, saxlanması və topdan satışı müəssisələrinin fəaliyyəti, apteklərin, ərzaq mağazalarının, bazar və yarmarkalar istisna olmaqla, yanacaq doldurma məntəqələrinin fəaliyyəti, kütləvi informasiya vasitələrinin fəaliyyəti, mühafizə xidməti fəaliyyətlərini davam etdirəcəklər. Bir daha vurğulayıram, bu şənbə və bazar gününə aid olan icazələrlə bağlıdır. Adını qeyd etdiyim istiqamətlər işlərinə davam edəcəklər. Sevinç xanım, bir dəfə koronavirusa yoluxmuş şəxs növbəti dəfə bu virusa yoluxurmu? Yoluxsa belə, hansı formada keçirir? Əvvəlki kimi qismən ağır, yoxsa daha yüngül formada bu xəstəliyə müqavimət göstərməyə çalışır? Dünya praktikasında təkrar yoluxmalar vardı, bəli. Bilirsiniz, müəyyən bir virus xəstəliklərini insan keçirirkən, qanda antitellər deyilən müdafiə cisimləri yaranır. Təbii ki, koronavirusla xəstələnən insanlarda ortalama 40 gün sonra qanda bu təyin olunur. Antikor deyilən belə bir müayinə metodudur. Burada antitellərin sayı araşdırılır. O rəqəm, alınan rəqəm normadan birdən aşağı olursa, insan bu xəstəliyə yoluxmamış hesab olunur. Birdən yuxarı olması lazımdır ki, bu immun sistemin müəyyən qədər deyək ki, qorumasını göstərir də, yarandığını göstərir. Rəqəm nə qədər böyük olarsa, o qədər, yəni məsafə etibarilə düşünə bilərik ki, 3 ay, 5 ay, 6 ay bu insan təkrar virusa yoluxmayacaq. Yəni, nəticələr çox müxtəlifdir. 5, 6, 8, hətta 50, 60, biraz da böyük rəqəmlər, nəticələr görürük. Dedim ki, bu rəqəm nə qədər yüksəkdirsə, çünki koronavirusa qarşı daimi ömürlük immunitet alınmır, immunitet müvəqqəti olur. Ona görə də o rəqəmin böyüklüyünə uyğun olaraq insanın daha gec təkrar yoluxmasının qarşısı alınır. Çünki bu immun sistem orqanizmi müdafiə edir təkrar yoluxmadan. Qaldı ki, onun necə keçirməyinə, əslində, əgər insan təkrar yoluxursa, bu deməkdir ki, artıq bu titrin səviyyəsi enmiş olur ki, orqanizm təkrar buna yoluxur. O halda, yenə deyirəm, çox, məsələn, təsadüf edirəm ki, bir ailədə deyək, bir, iki nəfər yoluxdu, xəstələndi, ailənin içində müalicə getdi, heç xəstəxana şəraitində deyil, amma ailədə qalan bir, iki, üç nəfər yoluxmaya bilir. Bu deməkdir ki, onların immun sistemi dəstəkləyir və müqavimət göstərir bu virusa qarşı və insan yoluxmur. Əgər ikinci dəfə yoluxma təsadüf edirsə eyni adamda, bu deməkdir ki, onun immun sistemi çox zəifdir. Təbii ki, birinci keçirdiyi xəstəlikdən birinci etapda yoluxduğu halda təbii ki, immunitet daha zəifləyir. İkinci dəfə də bizim ölkəmizdə təsadüf olunmayıb, hələ statistik məlumatım yoxdur, amma xarici ölkələrdə televiziya kanallarından izləmişəm. Hətta Çin Respublikasında bir tibb bacısının üçüncü dəfə yoluxarkən həyatını itirdiyi deyilirdi. Bəli, iki dəfə keçirib orta ağır, yəni o dəqiqliklə deyə bilmərəm necə olub onda ağırlıq gedişatı, amma üçüncü də insan həyatını itirmiş olur. Təbii ki, yəni bu ikinci dəfə yoluxma qarant vermir ki, insan yüngül keçirəcək. Yenə deyirəm, əgər təkrar yoluxursa, bu deməkdir ki, immun sistemi çox zəifdir. Bəs uşaqlar?
Uşaqlar çox yüngül keçirirlər. Bilirsiniz, burada ağırlıq dərəcəsi əsasən kompüter tomoqrama müayinələrində, ağciyərində biz buzlu şüşə deyilən simptomu müşahidə edirik. Burada alveolların tutulması gedir.